Şunu necə atırlar ha bu? İçi eyni vaxtı oldu. Küllə izləri var. Demək, şəhərin qabağında olub 17-ci rayonda o tərəflərdə. Ölən, yaralanan, ölən yoxdu, yaralanan var. O var, o tüfəngindən atəşə tutulubdu. Yanı yandı da. Şu da yetti de. Sev geldi de onu. Şu da yetti de. Sev geldi de onu.